Hi, salam. I am Humar. I am Azerbaijani language teacher and native speaker. Today we are going to learn colors. So let's get started. First color, it is black. In Azerbaijani we say gara. Gara. White, ağ. Ağ. Red, kırmızı. Kırmızı. Green, yaşıl. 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 Yellow, sarı. Sarı. Blue, göy. Göy. For the light blue, we say mavi. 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 Orange, narıncı. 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 Brown, qəhvəyi. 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 Grey, boz. Boz. Grey, boz. Silver, gümüşü. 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 Golden, qızılı. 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 Pink, çəhrayı. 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 Purple, bənövşəyi. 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 If you wanna say light red, for example, light for the colors açıq. Light red, açıq, qırmızı. Açıq, qırmızı. Or for example, light yellow. Açıq, sarı. Açıq, sarı. Light blue, so we have word, it's mavi, mavi. Some people say açıq göy. Açıq göy. Okay. Dark, it means tünd. For example, dark red. Tünd, qırmızı. Dark purple. Tünd, bənövşəyi. For example, dark green. Tünd, yaşıl. Tünd, yaşıl. So let's repeat. Ağ, ağ. Qara, qara. Qırmızı, qırmızı. Yaşıl, yaşıl. Sarı, sarı. Narıncı, narıncı. Boz, boz. Çəhrayı, çəhrayı. Bənövşəyi, bənövşəyi. Qəhvəyi, qəhvəyi. Gümüşü, gümüşü. Qızılı, qızılı. Göy, göy. Tünd, tünd. Açıq, açıq. Açıq, qırmızı. Açıq, yaşıl. Açıq, sarı. Tünd, qırmızı. Tünd, sarı. Tünd, yaşıl. If you're interested in more taking your classes to the next level, just feel free to check the first link in the description to join our private lesson. Görüşürüz. See you soon.